Salam dostlar, bu oyun sizinlə Clash of Clans oynayacağıq. Bəli, bu oyun Clash of Clans'da klan savaşları edəcəyik. Klan savaşları üçün ilk öncə əsgər hazırlamaq lazımdır. Əsgərlərim hazırdır. Gəlin yoxlayaq dostlar. 40 dənə oxçu, 10 dənə goblin, 5 dənə büyücü və 50 dənə barbar, 9 dənə dev, 5 dənə duvar yıkıcı, 5 dənə balon var və onu da bilirim ki 3 dənə də Yıldırım büyüsü var məndə 4 səviyyəli. Bələdiyəm 7-dir. Yəni ki, əvvəldə görmüsünüz. İndi bir inşaatçım var. Onu da nəyi verim? Bunu verək. Bəli, dostlar. Bir də onu göstərmək istəyirəm ki, həyəcə. Bu oyun əlavə qoyub barbarlar düzəldək. Barbarlar, oxçular əlavə olaraq biz saldırdıqdan sonra bunlar olsun. Birinci saldırımızı elə belə eləyəcəyik. Birincini yoxlayaq görək necədir dostlar. Aha, deməli. Əgər balonla saldırırıqsa, ilk öncə siz mənim fikirləşdiyimi yəni fikirləşirsiniz. Oxçunu qoyub burada qıraqdan klan qazını əsgərlər var, onu yoxlayacağıq. Sonra arxaya tikərək öldürərik. Sonra hava salmasız 2 1 2-ni öldürməyə çalışarıq. Sonra birlər heç birlərə hər cürə dala bilərik. Başlayaq mı? Başlayaq. Bismillah. Məsələn, indi mən ana səsimdən goblin atarıq. Ama hazır klanımızda da heç yoxdur. Bir dənə buraları yoxlayaq görək. Bəli, artıq heç də yoxdur. 2 dənə bundan. Bir dənə də bura. Oba, 3 savunmanı öldürdük deməli dostlar. Deməli, devləri buraxdıq. Barbar kralını da arxasından buraxaq. Büyücüləri arxadan buraxaq. Goblinlər içəri girməyə çalışsın. Artıq goblinlər içəridədir. Barbar və oxçuları da bu tərəfdən savunmaları doğru aşındıraq. İndi oxçularda da sıra. Bəli, artıq bu olduğuna görə balonları buraxa bilərik. Oxçuları da göndərək. Arxalarıyla savunmanı dənmələri üçün. Orada partlayış gördünüz. Nə qədər barbarını öldürdü. Bir ulduz var artıq oldu da. Məncə 3 ulduz ola bilər dostlar. Siz necə fikirləşirsiniz? Çünki oxçu 2 top, çox 2 top qalıb. Və məndə 4-5 balon, neçə deyil, büyücü, oxçu var, barbar kral var. Bunun üçün məncə təbrik eləmək lazımdır. 3 ulduz qazandıq artıq. Əziz dostlar, klan savaşında belə bir saldırı elədik. Birinci ən güclü bu klanda buydu. O da birinci idi. Onu da 3 ulduz aldıq və bəsdir deyə. Bəli dostlar, 3 ulduzluq bir savaş elədik. 3 ulduz, 29.000 qızıl, 29.000 iksir, 10 goblin, 50 barbar, 9 dev, 2 səviyyəli barbar kral, 3 səviyyəli 5 dənə duvar yıkıcı, 4 səviyyəli 5 dənə büyücü, 5 dənə 3 səviyyəli balon, 40 dənə 4 səviyyəli oxçu və 4 səviyyəli 3 dənə ildırım büyüsü. Əlavə bonusda 191.400 qızıl, 191.400 iksir qazandıq dostlar. Saldırı elədiyimiz insan adı Tanish idi. Belə bir ad qoyuyoruz. Yəni dostlar, baxın. Klanımız öne keçdi 2019 bir fərqdən ödəyik 4 saat qalıb klanımızın klan savaşının bitirməyinə dostlar. Bəli, indi nə edirik? Əsgərlərimizdən görək neçəsi olub. 18-i 14-ü olub dostlar. Hələlik bunlar əsgərlərimiz dolana qədər biz dünyanın öz ligimizə baxaq. Özür istəyirəm. Öz ligimizdə 60-cı yerdəyim. Belə zəif çıxış edirəm biraz. Lig kupa mənasında çox fikirləşmirəm. Mən çox qənimətə baxıram. Dünyanın ən güclü klanı hələlik Ərəb çempion klanıdır. Ərəb Champions. İkinci yerdə bir Çin, Yapon belə bir şey klan var. Üçüncü yerdə də elə onun kimi
Çinlər, Yaponlar, bu Koreyada 4-cü yerdə. Bunlar güclüdürlər. Bir də ərəblər təbii ki. Azərbaycandan isə 1-ci yerdə olduğu kimi həmişə kimi Mega Baku klanıdır. Bir də bir şey var ki, Mega Baku səviyyəli klan. 6 səviyyəli klanın güclülər yoxsa balalıdır. Ən yaxşı oyuncuları yerə görə 1-ci yerdə Bo F6 yerləşir. Ərəb çempionatadır. 2-ci yerdə M7 kısı var. Belə bir şey. 3-cü yerdə Bu Salem var. Mənalı addır. Azərbaycandan isə 1-ci yerdə Admiral durur. 2-ci yerdə Aristokrat. 3-cü yerdə Ganser. Bəli, bu da 3-cü yer uğrunda şeydədir. Dostlar. Bəli dostlar. ...52 insan var klanda. 53 oldu. Ordu kampım yığılır. 200'den yığılmalıdır. Taşım da yoxdur ki verim. Nə deyir, savaşı bəlkə yaxından izləyək mənim savaşım. Gəl. Allah. Deməli, Goblini bıraxdıq. Bəli dostlar, mənim savaşım necədir? Bu kim ikinci salır? Anar adında biri. Baxaq görək. Bir dəqiqə gözləyək. Biraz mənasız olmalı dostlar. 30 dənə büyücü ilə klan savaşı eləmək. Eləsəydi də ilk öncə baxın bu hissələrdən buraxa bilərdi. Bu hissələrdən buraxsaydı yaxşı olurdu. Sanki biraz qabağa gedə bilərdi. Elə hissədən baxıb ki, yəni belə özü də şey oldu. Ya da bu hissədən. Əsas şey çünki havandır. Nəysə, izləyək. Sanki necə bir yerdən buraxıb, elə mənasız olur dostlar. Belə savaşlara etmək istəyiniz varsa etməyin. Bakın, üstümdə buradan baxıb.
Bir ulduzu 50 kalkmalı. Biz onu yüksə saldırarıq barbar oxçu ilə. Əlavə əsgər eğitimi eləyək. Burada bir ağacımız var. Başka yok. Kamran oxçu istəyir. Ona 5 dənə oxçu basaraq. Bu dostumuzun köyünü ziyarət edək. Allah, belediye 800. Köy belə biraz zəifdir 8-ə görə. Düz mənim də köyüm bəydə 7 görə zəifdir. Amma mən ya yaşa bacında bu da düzəldəcək. Yaxşı düzəldəcək. İndi bilmək olmaz. Ama indiyinə görə kupas və pis deyil, yaxşıdır. Bir şey də var ki, aramızda 4 level fərq var. Onun köyünə bax, mənim köyümə bax. Orası da var dostlar. Özü onun kupasına bax. Mənim kupama bax yəni. Yəni buna halaldır bir şeyə görə. Həqiqətən də halaldır. Mənim 600-700 kupa böyüdü təxminən. Dostlar, askerlerimiz dolanana kadar size bir şey göstereceğim. Bir dakika sonra göstereceğim dostlar. Bəli dostlar, devam edirik. Askerlerimiz doldu. Saldırımıza keçək klan savaşındaki ikinci saldırımız. 1'e saldırırlar, biz 3'e saldıracağıq. Bəli. 114 barbar, 86 oxçu. Necədir? Bu səfər dönəcəz sulu yerdən. Necə? Baxın. Hər yerdən barbarlar tutacağım. İzləyin və gör. Duvar yıkıcı olsaydı belə yaxşı olardı. Güzel. Yes, 2 yıldız da aldım dostlar. Bəli dostlar, 15.998 qızıl, 15.998 iksir, 105.600 qızıl, 105.600 iksir də əlavə bonus saldırmaydı.
Bəli dostlar, bu gün sizinlə bu qədər klan savaşında göstərdiyim mərifətlərimiz 23-19 klanımız odur. Ümumi 297.000 qızıl, 297.000 isə iksir var. Bəli dostlar, bu gün bu qədər. Sağ olun. Gələn dəfəki videomda sizinlə bərabər görüşəndə sağ olun. Özünüzə yaxşı baxın.